Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. İyunun 6-sında Təbrizdə İctimai Təminat İdarəsindən təqaüdə çıxmış şəxslər kütləvi şəkildə etiraz aksiyası keçiriblər. Belə ki, onlar təqaüd haqlarının azlığına və aylarla ödənilməməsinə kəskin etiraz edirlər. Videodan da aydın görünür ki, polis qüvvələri də etirazçılara mane ola bilmir. Aksiyadan görüntüləri təqdim edirik.